Çinar. Çinar kimilər fəsiləsindən olan bitkidir. Latınca platanaus, rus dilində platan, çinar adlanır. Yüngül, möhkəm, gözəl cizgili oduncağından faner, parket və s. hazırlanır. Dekorativ ağac kimi yaşıllaşdırmada istifadə edilir. Nadir və nəsli kəsilməkdə olan bitki kimi Azərbaycanın qırmızı kitabına daxil edilmişdir. Azərbaycan florasında barmaq yarpaq çinar növü vardır. Mərkəzi nəbatat bağının Pokatan təcrübə sahəsində əkilib becərilir. Çinar ağacları çox uzun müddət yaşayır. Onlardan ən böyük və ən qədimi Türkiyədə Bosporda Böyükdərə vadisində böyüyür. Onun hündürlüyü 50 metr, gövdənin çevrəsi 42 metr, gövdənin diametri 13,3 metr və yaşı 2300 ildən çoxdur. Platan. Это высокие листопадные деревья с густой широкой кроной. Ствол мощный, цилиндрический, зеленовато-серый, отслаивающийся корой. Листья очередные, похожие на листья клёна астролистного. Живут платаны очень долго. Самый крупный и самый древний из них растет в долине Büyükdere в Турции, у Босфора. Род насчитывает около 10 листопадных и вечно зеленых видов, распространенных в северном полушарии. Sycamore is a plant belonging to the sycamore family. It is called Platanaus in Latin. Made of light, strong, beautifully lined wood is prepared. It is used in greening as a decorative tree. It is included in the Red Book of Azerbaijan as a rare and endangered plant. In the flora of Azerbaijan, there is a type of sycamore. It is planted and cultivated in the Pokatan experimental area of the Central Botanical Gardens.